Bakı təşəbbüs qrupunun çağırışı ilə Fransanın son müstəmləkələri olan Yeni Kaledoniya, Fransız Polineziyası, Fransız Qvianası, Martinika, Gvadelupa və Korsikada müstəqillik uğrunda mübarizə aparan siyasi hərəkatların nümayəndələri Kanak xalqı ilə həmrəylik adlı videokonferans təşkil ediblər. Çıxış eləyənlər Fransa polisi və jandarm qüvvələrinin son günlər paytaxt Numeada və ətraf ərazilərdə törədilən vəhşilikləri kəskin qınayıblar. Beynəlxalq ictimaiyyəti Fransanın ədalətsiz müstəmləkəçilik siyasətinə göz yummamağa, BMT üzv dövlətlərini Təhlükəsizlik Şurası vasitəsilə həyəcan təbili çalmağa, Fransanın beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozmasının qarşısını almağa çağırıblar. Bakı təşəbbüs qrupu beynəlxalq ictimaiyyəti müstəmləkəçilikdən əziyyət çəkən regionların xalqları üçün birlik, azadlıq və müstəqillik ideyasının ətrafında birləşməyə və Fransa kolonializminə yox, müstəqillik uğrunda ədalətli mübarizəyə hə deməyə səsləyib. Videokonferans çərçivəsində Fransanın müstəmləkəçilik siyasətindən əziyyət çəkən regionların müstəqillik çağırışlarını ehtiva edən fləşmob keçirilib. Qeyd eləyək ki, Bakı təşəbbüs qrupu Fransanın müstəmləkəçilik siyasətindən əziyyət çəkən xalqların ədalətli mübarizəsini daim dəstəkləyəcəyini bəyan edib.